Bugün Azərbaycanda Milli Dirçəliş Günü qeyd olunur. Bugünün tarixi 1988-ci ilin 17 noyabrında başlayan meydan hərəkatı ilə bağlıdır. Xalqımızın azadlıq mübarizəsinin əsas mərhələlərindən birini təşkil edən 17 noyabr Milli Dirçəliş Günü Azərbaycanın müstəqilliyinin bərpa edilməsində tarixi rol oynayır. Xalqımızın azadlıq mübarizəsinin əsas mərhələlərindən birini təşkil edən 17 noyabr Milli Dirçəliş Günü Azərbaycanın müstəqilliyinin bərpa edilməsində tarixi rol oynayıb. Ötən əsrin axırlarında dünyanın 6-da 1-ini əhatə edən Sovet İttifaqının iqtisadi, siyasi, mənəvi və ideoloji dayaqları sarsılmışdı. İmperiyanın siyasi beyin mərkəzinin xalqlara, xüsusilə Azərbaycan xalqına qarşı yürütdüyü ayrı seçkilik siyasəti kəskin xarakter aldı. Mikhail Qorbaçov hakimiyyətinin dəstəyi ilə ermənilər Dağlıq Qarabağda Azərbaycanlara qarşı haqsız ərazi iddialarına başladı. Ermənilərin topxanada törətdikləri vəhşiliklər, Ağdamda isə iki Azərbaycanlını qətlə yetirmələri Bakıda milli hissləri alovlandırdı. ...17 gün aramsız davam edən milyonlarla insanın qatıldığı bu aksiya həm də keçmiş SSR-də ən iri miqyaslı etiraz aksiyasıydı. Dekabrın 4-dən 5-inə keçən gecə ümumxalq mitingi Sovet qoşunları tərəfindən dağıdılsa da, bu milli azadlıq hərəkatının qarşısını ala bilməyib və 17 günlük meydan hərəkatı Azərbaycanın müstəqilliyinin bərpasında mühüm mərhələ kimi tarixə Həkk yolu. Bayramın mübarək, Azərbaycan.